Cedrem inşallah Allah'ın cömertliğine bir 15-20 dakika geç kırık her şey hazırdı. Öpürem ağamızı. Kızım sen öpüp bağrıma basıram. Allah sana hoşbaht eylesin. Oğlum sana da öpürem. Eve, evi sana emanet edelim canım oğlum. Salam evlat. Salam ilahız. Salam mama. Necəsiz, özünüzə yaxşı baxın. Bu mərsin ola bilsin, aklınızı danışılındır. Məni unutmayın. Namusumu, qeyrətimi qorumaq üçün gedirəm. Sizlər üçün gedirəm, vətənim üçün gedirəm. Hər şeyi sizə tapşırıcıyorum. Özünüzü qoruyun, özünüzdən müğayyət olun. Sağ olun. Əbiba, birdən eşitsən mi? Şəhid olar ha. Bu videonu çalış, göndərən qədər bizə. Dədən baxar, həm gülər, həm ağlayar ki, oğlum arzu olur, ama böyle ağlayar ki, hiç yedi olmuyor, hiç yedi olmamış. Yani bu da akşam. Canım ağrım olsun. Gözlerim ölüm, gözlerim, gülüşüm ölüm. Danıştın mı bacınla, şey, istediğinle ölüm? Ay, Cedric! Allah ile inşallah Allah'ın kömeliyle. Siz bu videoya bakmazsınız Allah'ın kömeliyle, hiç kısmet de olmaz. İnşallah Allah'ın kömeliyle yani nəsə olsa eləsə heç vaxt ağlamayın, heç bir vaxt ya. Heç bir vaxt ağlamayın, qoyun imkan verin, rahat etin. Bir dənə səndən ən axırıncıda bir şey xahişləyirəm. Nəsə olsa eləsə mən oğlumuzu adın nama adına qoyarsın onda. Bir dənə onlara deyərsin ki, atosuz çox istəyirsin, oldu mu? Çok istiyordu ya. Canını kesebilecek kadar çok istiyordu. Çetir de hazır. Çetirik. İnşallah galiba bizim olar. Ama işte şahit olsam bilin ki vatan uğrunda olmuş. Hakkımızı halal edin. Hatta seni severim. Hemşe de sevmiş ha, bunu bil. İnşallah senin duaların nəticəsində sağ qalır. Keserik düşman üzerinde qələbə salır. Cennet olsun. Biz bu hükümetten hiçsini istemiyorum. Sadece bu hükümetten istiyorum ki bu millet rahat yaşasın. Hiç kim öz balasının yanında aciz olmasın. Evine gelende bir kişi çürekli olsun. Ne diyeyim ya, bu adam millet olsun. Rahat yaşasın. Bize hoş olsa da gördüğümüz çetinleri bizden sonrakılar görmez. Nəğmə sustu dodaqlarda, dilə gəldi tüfəklər. Mənim atam uzaqlarda, cəbhələrdə bir əsgər. Səni uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Seni yeller apardı, yah soyuq eller apardı. Seni uşaqlık, sen bizden uzak düştün artık. Seni yeller apardı, yah soyuq eller apardı. Hazırlaşırıq. Nisan qayıtdı, qayıtmadı burada bəllidir, öyle eləmi? Deyilir gedişi var, qayıtı yox. Həmən yolun. İri planında kameramanı çəkim. Füzuli Cəbrayıl istiqamətində hərəkət edirik. Bunun hamısı Gəncə batalyonudur. Hamısı
pəncərədə döyüşən qardaşlardım. Ramhamınızı, dəstəklərinizə görə. Bəli, baxın, kişilər. Canlı yayında, canlı baksın da Zəfər bir iki maşını vurublar. Siz onu keçirin, elə ondan tutuq vururlar, əmək.